Əgər vacib işiniz yoxdursa, evdən bayra çıxmayın. Hava doğrudan da soyuqdur. Televizorun səsini artırın. İsti çay sizin. Sabahınız xeyr olsun. Biz başladıq. Bəli, sabahınız xeyr olsun, əziz tamaşaçılar. Məncə də elə çıxmayın evdən. Çünki elə bizə baxın, çox maraqlı qonaqlarımız var. Hər gün bunu deyirəm, amma sübut da eləyirik. Sübut da eləyirik. Yəni, boşu-boşuna danışmırıq. Gününüz xoş keçsin. Nə qədər qonaqlarımız gəlməyib, Aytən Səfərovanı təbrik eləyək. Mütləq onu da ki. Bugün onun ad günüdür, bizim xəbər ertəsində. Hər səhər gələndə birinci onu görürük. Keyfimiz, əhvalımız, ruhiyyəmiz elə yaxşı olur, ondan enerji alırıq, təbrik eləyirik. Hər zaman belə gülərik, hər zaman belə pozitiv, xəbərləri, gözəl xəbərləri bizə çatdırasınız. Dəyərli, hörmətli Aytən xanım. Təbrik eləyirik Aytən. Xoşbəxt olasan, sağlam olasan. Və həmişə istədiyin adamlar ətrafında olsun. Bugün martın 18-dir, cümə günüdür. Biz bilirsiniz necə sevinirik. Çox sevinirik. İstirahət başlayır. Sabah yatacaq. İstirahət günümüz başlayır, amma istirahətə keçməmişdən əvvəl bugün tam sürətlə biz işləyirik, iş başındayıq. Siz bizə baxırsınız və bizim ilk qonağımızı böyük məmnuniyyətlə təqdim eləmək istəyirəm. O da ki, gənc xanəndə Rəvanə xanım Əmir Aslanlıdır. Sabahınız xeyr olsun Rəvanə xanım. Zəhmət olmasa gəlin, öz ifanızla başlayaq bizim verilişimizi bugün. Sabahınız xeyr olsun. Thank you.
səsiyəm, səsiyəm. Neyin səsiyəm, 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 səsiyəm, səsiyəm. Təşəkkür edirik. Televiziya muğam müsabiqəsinin qalibi, Akademik Opera və Balet Teatrının solisti. Sadəcə gözəl bir xanım, Rəvanə xanım bugün bizim qonağımızdır. Sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Salamlayıram sizi, dəyərli musiqiçilərimizi və bizi izləyən dəyərli televiziya tamaşaçılarını. Xoş gördük. Xoş gördük. Sabahlarınız xeyirli, uğurlu olsun. Can sağlığı və inşallah ki, bol ruzi bərəkət hər kəsə qismət olsun. Amin. Elə ruzi bərəkətdən söz düşmüşkən, bizim də özverilişimizin ruzi bərəkəti var ki, onu da indi təqdim eləyəcək Tural. Sonra bizimlə bərabər yenidən olacaq. Demək, Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən rahat parking çeşid çoxluğuna görə bənzərsiz ticarət məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılır. Alıcılara xidmət göstərilən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Və artıq Maştağa qəsəbəsində də Bizim Ev Mebel Şəhərinin filialı fəaliyyət göstərir. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, Bizim Evdə, Riyadda. Bakı-Sumqayıt şosesi 7-ci kilometr. Riyad Ticaret Mərkəzi, telefon Ulduz 51-15. Rəvanə xanım, biz sizinlə haqda danışmaq istəyirik. Bizdə məlumat var ki, sizin qohumlarınız hamısının demək olar ki, səsi var. Amma nə üçünsə müsabiqəyə qoşulan birinci və yeganə sizsiz qohumlarınız arasında. Bəli, əslində genetik olaraq var, belə deyək, həm ata tərəfdə, həm ana tərəfdə səslər olub. Bibilərimin yaxşı səsi olub, xalalarımın hal-hazırda yaxşı səsi var, atamın yaxşı səsi olub, babamın yaxşı səsi olub, çox olub da, yəni belə, amma davam edən olub. Siz niyə onlar peşəkarlığa üst tutmayıblar? Əslində, mən deyim, bibimin, böyük bibim, Firuzə bibim. Onun səsi olub və o davam eləmək istəyib. Sadəcə olaraq o vaxtı gəliblər musiqi məktəblərindən, orta məktəblərdən musiqi məktəblərindən uşaqlar cəlb eləmək istəyiblər. Və bibimin səsini bəyəniblər. Aparmaq istəyəndə əmin böyük əmin. İcazə vermək. Gəlib yoldan saxlayıb ki, hara gəlir. Yəni cəsarətlisiniz, sizsiz, üzrə çıxanınız, sizsiz, tanınanınız, sizsiz. Bizim bir ailəmiz də var ki, o ailənin övladları hamısı istedadlıdır. Bugünkü elə qonaqlarımızdırlar ki, o ailənin nümayəndəsini ilk olaraq, ikisi buradadır bizimlə bərabər olacaq, ilk olaraq Azərbaycanın əməkdar artisti Nurlan Növrəsli. Xoş gəlmişsən. Xoş gəlmişsən. Salam, xeyr olsun, bayram olsun. Necəsən, Ay Nurlan? Sağ olun, canım. Üzvə görə, Ay Nurlan. Görək, görək. Bu səsi səni yəqin çox adamlar deyək. Mən də olsun, mümin, ayıq istəyirəm. Buyur, buyur, yox, yox, yox. Necəsən? Yaxşı, siz necəsiniz? Bayramımız mübarək olsun, təbrik edirəm. Çox sağ olun. Sizləri, ümumiyyətlə, Xəzər Silikanalını, sizin kimi gözəl aparıcıları, dostları, tamaşaçıları hamısını təbrik edirəm, sənətçiləri. Tanışsınız? Bəli, bəli. Nə gözəl, nə gözəl. Çoxdandı görsənmirsən. Harada deyir onu, çoxdandı görsənmirsən. Pışa-pışa iş. Pışa-pışa iş, çoxdandı görsənmirsən. Pışa-pışa iş. Bundan sonra görsənəcəm. Söz verirsən. Geçən dəfə də bizə verilişə gələndə həmən sözü demişdin, üstündən bir il keçdi. Bir dənə cizgi filmi var, Winnie Pooh, bilmirəm. Deyir, o demişdi, tərcümə edirəm, o demişdi, qayıdacaq, o mütləq qayıdacaq. Karlısında idi o. Karlısında, Aysa. O da qeydim ki, bu dəqiqə Xəzər Əfərdən göstərirlər məni. Doğrudan. Baxmaq istəyən baxa bilər, görə bilərsiniz. Hörmətli tamaşaçılarımız, əgər Nurlanı görmək istəyirsinizsə, onda Xəzər televiziyasına baxın, orada görəcəksiniz. İndi hal-hazırda o televizorda qonaqdır. Gələ də bilərlər. Gələ də bilərsiniz. Hətta gələ də bilərsiniz. Amma Nurlan bugün tək gəlməyib. Nurlan qardaşı ilə bir yerdə gəlib və böyük ümumiyyətlə Arslan Növrəslini dəvət eləmək istəyirik bura. Arslan, xoş gəlmişsən, sabahın xeyr olsun. Bayramın da mübarək olsun. Səbəniz xeyr olsun. Sabahın xeyr olsun. Necəsiz, xoş gəlmişsiniz.
Çok Arslan gələndə həmişə tarla gəlir. Əli dolu gəlir, sözün əsl mənasında. Nə gözəl. Yaxşı, sağ olun. Siz necəsiniz? Bir dəfə Qurban Primovu qonaq çağırırlar. Aha. Bu da tarla gəlir. Girəndə içəri deyirlər ki, tarın öş getirmişsən, biz sənə əlbələt deyəm, mən tarsız kimə lazım ol. Amma həmən bu sözü sən bir 20 il bundan əvvəl, 25 il əvvəl deməzdin. Bizdə məlumat var ki, utanırdın tarla gəzməyə. Yox, utanmaq yox. O, abu hava hələ idi o dövrdə. Yəni, istər-istəməz biraz tara o qədər də qiymət verilmirdi. Yəni, əvvəldən də götürsək, məsələn, sonra Mikail Müşü yazır, oxu tar, oxu tar. Onlar əvvəl yazır, oxuma tar, oxuma tar, istəmək birli tar. Yəni, dövrlər keçib də tar, çox dövrlər keçib. Amma bugünkü gündə, maşallah, biz fəxr edirik ki, bu tarı sinəmizə sıxıb, Hərdən deyirlər ki, alətin, bir çox mən musiqiçilərdən eşitmişəm ki, alətin, musiqi alətinin nazı ilə oynamaq lazımdır. Bir də görsən ki, sözə baxmır. İstədiyin səsi sənə vermir. Doğrudan canlı bir alətdir. Mən də istəyərdim bu suala biraz da ətraflı yaxınaşaq. Çünki mən özüm də bir instrumentalist olmuşam. Bir dövrdə kəmança və tar alətlərini müşahidə etmişik. Simli. Vaxt ikən. O da canlı bir alət, canlıdır da. Biraz səs deyişir. Hətta hava şəraitində. Hava şəraitində uyğun olaraq deyişə bilər. Çünki pərdədən asılıdır, simlərdən asılıdır. Bununla bizim alətlərdən, məsələn, Avropa alətləri, bilirsiniz ki, orada dəri yoxdur da. Dəridən istifadə edilməyəm. Məsələn, taxtadır, məsələn, altdır, skripkadır, violonçeldir. Bunlar taxtadan yığılır. Amma bizim milli alətlərimiz şeydir. Dəridir üzü. Canlı. Onda elə məsələn, dərilər. Söhbətimizin bu məqamında Arslan, biz dəvət eləyib bəlkə səni səniyə. Sıxasan o tarı sinə. Ay, sağ ol. Görəyim, bugün sözə baxacaq ya yox. Mən çıxa içməmişəm, bağışdım. Nuş olsun, iç. Mümkün deyil, baxmamaq. Böyük ameliyyət Arslan, biz səhniyə dəvət edirik. Arslan növrəsinin növrəsinlər ailəsinin bir nümayəndəsi də bugün bizim üçün səhər mərkəzində ifəyləyəcək. Buyurun. Allah var edəsin.
Teşekkürler Arslan. Ay çok teşekkür. Çok sağ olun. Çok güzel ifaydı. Ve Revane, bir alette, musiqi aletinde ifade bilirsen yoksa yok? Piyaninada, tek piyaninada. Maşallah bugün istedadlar yığmışıq bir araya. Biz indi hal-hazırda bir grup yığa bilərik burada. Əməli başdı. Oxuyamız var, ifadəmiz var. Arslan Tarda, skripkamız da var Nurlan üçün. Nurandan icazə alırıq. Deyir, əsgər öz silahını yəni başqasına verməməlidir, qorumalıdır da, saxlamalıdır. Verdisə uduzdur. Verdisə uduzdur. Bəs musiqiçi öz, sənə deyirəm, səndən dedim ona görə, öz musiqi alətini versə nə olacaq? Məsləhət deyil. Qısqancılıq var. Nura. Yenə də baxır da, ən azından o sənəti bilən adamı verməyi olar, olmaz. Yəni, əlində saxlamağa layiq olan insana vermək lazımdır. Usta da düzdür, düzdür. Yəni, Nurlana verə bilərik. Yəni, göründü bizim aparıcıların vəxtində yəni çox gətirir. Biz heç nəyə, heç kəsə həvalə edə bilmirik. Biz mikrofonu paylaşırıq. Ala, buyur. Bizim paylaşmadığımız yeganə sərvətimiz var. O da bizim səsimizdir ki, biz onunla heç cürdə, yəni, fonoqramla da istifadə edə bilmirik. İstəsək də alınmır. Canlı canlı. Canlı danışırıq. Amma sizin səsiniz gözəl yaraşır, çox yaraşır bu işinə əlaqəlidir, yəni sənət üzünə əlaqəlidir. Çox sağ ol, təşəkkür edirəm. Mən çox bəyənirəm sizin səsinizi. O boyda məktəb qutarıb. Bizim Turalımız görkümə deyir. Tural işte, Tural bizim canımız canlı. Yəni bir-birinizi tərifləməyək, biz sizi olsun. Gözüdür, gözü. Bir söz var, deyir, aldı sazı görək nə dedi, aldı akvariumu görək nə dedi. Arslan tarı sıxır sinəsində, mən də akvariumu sıxıram sinəsində. Tapdınız. Kürək ağacım. Demək, bu akvariumun içində suallar yazılıb. Bu sualları bizim əməkdaşlar hərəsi birini yazıb atıb ora. Bizim xəbərimiz yoxdur. Dördən xəbərimiz yoxdur. Və ola bilsin ki, yəni suallar gülməli də ola bilər, amma şərt odur ki, kiməsə burada o sualın cavabı maraqlıdır. Odur ki, Rəvanə xanım. Birinci sizdən başlayaq. Gəlin, çəkin buradakı sualı görək. Kimi hansı sual maraqlandırır və o cavab? Açın, açın. Yəni, sualı oxuyandan sonra o adam deyəcək də mən sualı. Babxacım, biz sualı eşidəndən sonra bilirik təxmini kim verir bu sualı. Nədir? Sinif yoldaşlarınızdan ən qabağa gedən kim oldu? O mikrofonu götürün, bir də səsləndirin. Sual belədir, sinif yoldaşlarınızdan ən qabağa gedən kim oldu? Yəqin ki, sizdir, ha? Mən biləni mənəm. Amma ola bilər. Münasibət var. Var, əlbəttə. Hamısı ilə demək olmaz. Çünki 3 məktəb dəyişmişəm mən. Niyə belə az? O vaxtda uyğun oldu da. Az oldu. Yəni, bayraqdan sizsiz də, hə? Yəni, bəli. Növbəti. Arslan, qabağa. Mən fikirləşdim nə mənim. Mən sualı, başqa sualı. Yəni, daha çox belə də tanınan, bizdə olan. Sinifi təmsil edən. Nurhan müsabiqəsinin qalibi. Aha. Nədir, nədir, nədir orada? Kimə maraqlıdır o? Bunu qızlardan kimsə? Onu mənə ver. İlvan səhv düşüm. Səncə kişi xəyanət etsə, qadın boşanmalıdır. Kişi xəyanət etsə, qadın boşanmalıdır. Suallar deyişik. Valla o qadından soruşmaq lazımdır. Hədə, o qadına ünvan. Qadından asılır. Elə bir səhv düşdü. Qadından asılır. Düzdür. Sizcə, sizcə. Qayda, gələ verək. Bəlkə rəvaniyyət cavab versin. Yox, baxır da, baxır, nə bilim, Allah göstərməsin də. İnsan istəməz ki, hansısa bir ailə dağılsın və yaxud da hansısa bir, necə deyək, para, necə deyək, cütlük ayrılsın. Amma həyatda hər bir şey olur da, indi sualdır. O baxır vəziyyətə. Bəli, bəli. Buyurun, zəhmət olmasan, Nurlan. Qonşularınızla mübahisə... Mübahisə nəyə görə düşür? Qonşularla mübahisə olur mu? Doğrudan, qonşunun əslində son vaxtlar... Olur, nəşə? Biraz seçkiyə salırlar. Bizi də bilirsiniz də, valideynlərin biraz yaşlı adamlar. Bu kimdirsə yazan bilir. Musiqiçi deyirsə ki, qonşularımı seçkiyə salırlar, görün də orada nələr baş verir. Nə seçkiyə baş verir? Ömrü boyu sizin sözünüzə qüvvət olsun. Ömrü boyu bizdən şikayət gəlib ki, biz Şahin 12 saat, 13 saat, 15 saat fortepiano ifa edirdi Arslan. 10 saatlarla, mən özüm də indi onlar qədər yox, amma kəmançıda ifa eləmişəm də, nə qədər məşğul olmuş. Həmişə qonşu bizi narahat edir ki, biz də təbii ki, nəzərə alırdıq. İndiki nəsə, indikilərə səhv düşür. İndi səhv düşür. Maraqlanmısınız nə işlə məşğuldur həmin o qonşular? Yox, zaman uşaqlardır, balaca uşaqlardır, Allah saxlasın. Hər bir ailədə övladlar var.
Amma biraz nə, məsələn, valideynlərə görə istəyirsən ki, biraz sakitli olsun. Yəni, şey olmasın, sporcuzal kimi yoxdur, biraz ev kimi istifadə. Biraz nəzərə alınsın, amma yaxşı görə, kimsə mənim ürəyimdən. Borçlarının uşaqlarına səslənir. Efir vasitəsində xayiş edirik. Bu bir müraciətdir şəhər mərkəzindən. Buyurun, Rəvanə xanım. Mən də baxıram ki, qonşu... Kim desə, sizin qonşuğuzdur yaz. Bir söhbətdən xəbəri var. O, mənim yerdən çıxır. Baxır vəziyyətə. Küstancı oqdan çıxır, başqa şeydən çıxmır. Sözüm əslində o məcazi mənasıdır. Od olmayan yerdən tüstü çıxar məsələsi. Məncə baxır vəziyyətə. Əslində od olmayan yerdən sonra tüstü çıxır da, sonra çıxır da tüstü. Od sönür, sonra başlayır tüstü çıxmağa. Və hələ tutuşunana kimi, o qızışana kimi orada bu mənasıdır. O da var əvvəldə. Niyə tüstü çıxmır? Daşı-daşı da o belə-belə əvvəllər o şey... Çaxmağa da çıxmır. Olurdu da. O sənin yadında olmamalıdır. Görmüşəm də, sənə də O, çıxır, çıxı bıraq mısın? Sən deyə, olmamalıdır. Buyur Arslan. Doğru da ya. Özün götürürsən ha. Səncə deyək, qadınlar çox yalan danışır. İki kişilər. Səndən nəsə var ki, səndən bu sualları çəkib çıxardırsa. Məncə kişilər. Məsləhət xana. Çıxılır məsləhət. Kişilər çox yalan danışar. Kişilər çox yalan danışır. Yəni, hər halda qadınlarımız çox yalan danışmaz da. Mən belə düşünürəm. Cavabı qəbul edirik. Qadın üzrə psixoloq. Bizim verilişlərimiz səhv düşüb. Əslində, tutunun verilişinə gəlməyək. Qohumlar arasında adın necə çıxıb? Konuşur. Sən fikir verirsən. Orada fəlsəfi suallardır. Burada qadın kişilər söhbətləri. Burada isə məişət suallardır. Adın necə tanınır yox. Adın necə çıxıb? Mən eləyirəm bu sualı kim verib. Bizim operatorımız İslam yazıb deyirsən. Adın necə çıxıb? Bunlar arasında adın necə çıxıb? Yəni, Nurlan, bir də adım var da mənim qardaşım. Qurba oğlum sən. Bir də adımız var, biz də onu saxlayırıq ki, adımıza bir ləkə şey gəlməsi. Yox, olur da məsəl ki, talımda. Mənim adım Afaqdır, məsəl ki, mənə deyilə Afa, Afuli, hərəsi bir cürdə və yaxud da ki, nəsə başqa. Mənim, məsəl, üzr istəyirəm uşaqların Nurlana Aybəbə çağırırlar. Aybəbə? Onlar balaca olanda. Nasıl olar bunu çağırırlar? Aybəbə, eləmədən olayım. Bunların da qalıb eynində ki. Elə bilirək, elə müraciət eləmək üçün Aybəbə lazım. Bunu vermənə zəhmət olmasa. Səni dəvət eləyək səhnəmizə. Amma Aybəbə deməyəcək desələr. Aybəbə növrəsini. Bunları biz dəvət eləyirik səhnəmizə ki, öz ifası ilə bizi feyziyab eləsin. Ağlatdız məni, gülməkdən ağlatdız məni. Tez zamanım. İnşallah bir də Çələngi Bu da bir şahlı tacıymış Deyirdilər, inanmırdım Deyirdilər, inanmırdım Hüsal icrandan acıymış Deyirdilər, inanmırdım Deyirdilər, inanmırdım Hüsal icrandan acıymış Başımda güssə çələngi Bir şahlıq tacıymış Deyirdilər, inanmırdım Deyirdilər, inanmırdım Hüsal icrandan acıymış Deyirdilər, inanmırdım Deyirdilər, inanmırdım
Duysal icrandan acıymış. Ruhuma bir yağış gerek. Uluyuram kör budak tek. Derdi sıkıp suyunu içmek. Dertsizliğine acıymış. Ruhuma bir yağış gerek. Uluyuram kör budak tek. Derdi sıkıp suyunu içmek, dertsizliğin el acıymış. Dertsizliğin el acıymış. Değirdiler inanmırdım, değirdiler inanmırdım. Yusal hicrandan acıymış. Değirdiler inanmırdım, değirdiler inanmırdım. Yusal esretten acıymış. Yusal esretten acıymış. Değirdiler inanmırdım, değirdiler inanmırdım. Yusal esretten acıymış. Değirdiler inanmırdım, değirdiler inanmırdım. Yusal esretten acıymış. Değirdiler inanmırdım, değirdiler inanmırdım. Yusal esretten acıymış. Maşallah uşaqlara halam olsun. Bəyəndin? Bilseydim canlı oluyordum. Sən heç ürəyimi sıxma ki. Hələ ki buradasan. Teşekkür ederim. Çok sağ olun. Nuran Nəhmətoğlu bədii rəhbər var olasınız. Çok sağ olun. İndi birazdan oxuyacağıq. Birazdan oxuyacağıq. Bəli, ifadə olacaq canlı. Belə də ifa olacaq. Əlbəttə ki, biz bir improvizə eləyəcəyik. Mütləq nəsə çıxardacaq. Hələ ki. Aa, yenə aldı əlində akvaryum. Mən ümid edirəm ki, bunu belə qarışdırsam. Suallarını çox aparsın. Mən bunu belə qarışdırsam, yəqin ki, sualların yerləri də dəyişər. Buyurun, Rəvanə xanım. Çox güzel. Yeyin, için. Şeker var, paklava var. Hə, özüm pişirmişəm, özel olarak. Hə, aa. Gecə yatmıram, səhər burada ya. Axşam da gedirəm evdə pişirirəm ki, qonaqlarımız gəlir, qarşısına qoyum. Çok güzel, çok tatlı, maraqlı. Ona görə yuxusunu ala bilmir. Ama burada çok maraqlı bir sual çıxır, Rəvanə xanım. Aa, nədir ki orada, olar, bax. Oxuyun. Ətrafında səndən istifadə edən dostlarım və ya qohumlarım var. Bu sualın, bu sualın müəllifi bizim Mehri xanımdır. O kadar maraqlı deyil şiirlərə. Var. Mən belə deyim, yox. Çünki... Nə mənada? Var, məsələn, maddi baxımdan, var mənəvi baxımdan. Ümumiyyətlə, hər baxımdan istifadəçil insanlar mənim heç sevmədiyim insanlardır. Hansı yerdə ki görürəm məndən istifadə olunur, artıq mən geri çəkilirəm. Yəni, o istifadə etmək istəyəndə əlinizi uzadırsınız, yoxsa uzatmırsınız? Başa düşən kimi geri gəl. Mən məsəl üçün, məndən istifadə edirlər, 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 sonda ayılıram. Aaa, bəsdir. Məndən məsəl üçün, siz də ayıq qızsız. Aferin olsun sizə. Geçə məişət problemlərini. Ha, yox. Məişət o deyil. Məişət bu tərəfdir. İşi və qadın ailə. Evdə sözü çıxdı. Açıq.
sıx qalanını da görək necə. Yavaş yavaş bir cümlə bir cümlə. Evdə sənə mən pas. Ən çox deyiləsin. Neydi, neydi orada? Evdə sənə ən çox deyilən söz nədir? Çörək al. Evə gələndə çörək al. Ya evə gəl. Ümumiyyətlə evə gəl. Yox, çox suallar verilir. Amma ən çox hal-hazırda, hə, yox, hə də ən çox söz də sualdır, amma ən çox hardasan, ha vaxt gəlirsən. Yaddan çıxdın, gəldin evə, marketdən filan şey almalıydın. Bax, bu söz mən qadın olaraq hər dəfə eşidirəm də. Ay, mama, bunu bir dəfə eşidirəm. Belə ki, hamın başına gəlir o. Oo, onun bir sınağı var, danışacağım bu haqqı. Nurlanın da sualımızı verəcək, amma indi istəyirəm ki, biz sponsor haqqında məlumat edirəm, sonra Rəvanə xanım sizi səhnəyə dəvət edək. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, ümumiyyətlə Qafqazdan böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən rahat parking, çeşid çoxluğuna görə bənzərsiz ticaret mərkəzidir. Bizim Ev Mebel Şəhərində yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılır. Alıcılara xidmət göstərilən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Və artıq Maştağa qəsəbəsində də Bizim Ev Mebel Şəhərinin filialı fəaliyyət göstərir. Əsas ünvanı isə Bakı-Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi, telefon ulduz 51-15-dir. Rəvanə xanım, buyurun zəhmət olmasın səhniyə, sizi də dinləyək, daha sonra biz davam edəcəyik.
Peki, Nuran, çok sağ olun. Biz devam edirik. Bizim bugün qonaqlarımız Nurlan, Arslan ve Revane Hanım'dır. Çok əslində siz reklama baxan vaxt ərzində çox maraqlı söhbətlər gedirdi burada. Məşq edirdilər. Birazdan o canlı ifanı eləyəcəyik. Biz hamımız bir yerdə, Afaqla mən başda olmaqla. Hə deyirdim ki, bəlkə belə, bəlkə belə. Yəni o bəlkələri o qədər onlara təklif elədim ki, siz bizim aparıcıları inşallah bir ifaçı kimi görəcəksən. Dəyərli məsləhətlərimizə bir yerdə. Siz əncə məsləhət verə bilərik. Və nəhayət ki, sağ olsunlar, razılaşdılar. Dedi, bir maraqlı bir nəsətdə. Orta məxrəcə gəlmiş. Hə, bu cür gözəl musiqiçilər var burada. Niyə də bir şey eləməyək? Amma o ifalara keçməmişdən əvvəl bizim bir oyunumuz var. Mən istəyirəm ki, siz üçünüz də oyunda iştirak eləyəsiniz. Amma bu dəfə akvaryum olacaq ekran. Akvaryum deyil. Demək, baxın, bu bizim tanımış... Babək listəliyi. Aa, haradan bildin? Görürəm də, üzü həmən... Qıcalı baxı. Hə, hə, amma həmən simalı. Baxaq, doğrudan Babəkdir. Düzdür, doğrudan. Doğrudan Babəkdir. Bir şair, nə tez qocaldın sən? Bu kimdir? O, bu yaxşı işləyib də. Sylvester Stallone yaxşı yaxşıyır. Masvaya köç deyə yaşamağa. Yaxından görsəm, mən... Pierre Richard'ın kök var. Nəsə elə... Mən bilirəm bu kimdir. Yaxşı işləyiblər, hə? Və kimdir belə? Çətindir. Mən tapamadım bunu. Biraz yaxından baxsam... Tanıysam. Yaxşı. Əməkdar artistdir. Abbas Bağrı. Ay sağ ol. Yaxşı. Ay sağ ol. Doğrudan. Bəli. Oydu. Abbas Bağrı. Biz də təzə şəkildə Abbas. Hə, yep yeni. Aygün Kazımova. Hə, Aygün xanım da elə qoca olanda da eyni simadadır, yəni. Doğrudan Aygün. Eyni. Afaq xanım. Mən, niyə gidə qoymuşsun? Əsas olur ki, tanıdın. Özünü tanıdın, bəs. Yox, tanımadım. Baxırdım, dedim qız mənə oxuyur. Qaytaraq bir dənə qocalığını afaqın keçdik. Yaxşı. İstəmirəm, mən nəyə manı qocalığını görmək istəyirəm? Bildim təxmini kimi. Kim? Kim? Xanandələrdən deyil. Aha. Yox. Səni sinifdən çıxardacağım. Atatürk. Eldəniz, hə, Eldəniz oxşuyur. Mən Eldəniz oxşuyur. Eldəniz, bəli. Keçək növbət. Heç də, ay, sağ ol. Bu oturuş. Oturuşdan bəllidir. Oturuşdan. Bəli, Tünzəli Ağayva. Aha. Mən bildim. Mirza Babayev. Yox, Mirza Babayev. Mirza Babayev yox. Elə belə idi, də Mirza Babayev rəhmətə gedən. Bundan yaxşı idi. Bundan yaxşı. Bundan da yaxşı. Tünzəli əsirdi. Allah rəhmətlə. Kim? Çox dəyərli sənətkar. Baxaq kim... Dostumuz, mənim qrup yoldaşım. Faiq Ağayev. Ay, sağ ol. Çox maraqlı cəl. Faiq Ağayev, ay. Çox maraqlı cəl, xal görürsünüz. Gülistan xanım. Gülistan xanım. Kim? Gülistan. Gülistan xanım. Gülistan Əliyev. Necə bildi, aferin. Alim Vasımov. Alim müəllim heç dəyişmir. Alim müəllimdir. Yaşdaşanda da dəyişmir. Yox, Ali müəllim deyil. Qavalı dəyişmir. Bəlkə başqa adamdır, bizi oxşadır. Yox, Ali müəllim deyil. Deyil, deyil. Deyil, deyil. Baxın, baxın, baxın. Diqqətlə baxın. Teyyub Aslanov. Hələ ki, Rəvanə xanım, siz irəlidəsiniz. Var şəkillərimiz. Yoxdur şəkillərimiz. Rəvanə xanım, siz qalibsiz bu işdə. Təbrik edin. Elə qalib olduğunuza görə də cəzalanırsınız. Sizi səhniyə yol verir. Yox, mən təklif edirəm, ilk növbədə biz Aslanı dəvət eləyək. Bəli. Öz tarı ilə, öz ifasını bizə nümayiş etdirsin. Bəli, zəhmət olmasa ora oturacaq təşkil eləyək. Arslanı biz dəvət edək. Bir yerdə nəsə ifa eləyək, yoxsa? Bir yerdə bizim qrupla. Qrupla. İstəsə Nurlan qoşula bilər, istəsə Rəvanə xanım. Yəni burada buraxıraq sizin istəyinizə. Bu fon altında biz fokusda göstərməliyik. Az qalır. O üçüncü saatdə olacaq. Bax, artıq bizim musiqi alətimiz gözləyir. O üçüncü saatdə. Arslan, yallah, duraq. Bismillah ilə keçik bana başa zəhmət olmasa. Həmişə işimiz bədatəndir, əslində. Olan şeydir. Olan şeydir. Canlı efirin gözəlliyi də məsələ oldu. Ki siz gözləmədiyiniz məqamda sizi tok da vura bilər. Gözəlliyi. Bəli, bəli. Canlı veyliş və canlı alətdən gələn bir tok. Cərəyan. Cərəyan. Thank you.
başı karalı, ayağı bağlı. Baştan ayağa baştan ayağa nedir bu yanma, tut edile dembeden boyanma, boyanma. Neçin açtı yaramı dur, sen haralısan sorma, ben buralarda durmam. Gider isen ezber yarım gelsin en üstte durma. Gider isen ezber yarım gelsin en üstte durma. Yaramı durma.
Karpuz kestim bal kimi, dinleyimlerim nar kimi. Karpuz kestim bal kimi, dinleyimlerim nar kimi. Gördüm yarın ellerini gece yağmış nar kimi durmam. Sen haralısan sormam, ben buralarda durmam. Sen esmer yarım gelsin hem üstte durma. Dileli sen esmer yarım gelsin hem üstte durma. Esmin sevgili cana ne değer? Musiki yeneş esin, min sevgili cana ne değer? Eseri nahleyle, arif için can ne değer? Hesteye alemde elaj, bu tebabet yenemeyin, çağrıyın olma ne değer. Dikti her yerde bina musiki mekteplerini, nəğmənin faydası indi her insana değer. Musiqiylə səni dəfn eləsələr vahid əyər, qəbrimin toprağımın rozeyi rizvanıdır. Thank you.
könlüm yanır, şevkle canan sen ister. And olsun aziz canına ki can sen ister. Çekmez eteğinden elini, çekmez eteğinden elini, çekse de hicran eyler canı, canına kurban seni ister. Nazlı yarım eyleme, bağrımı kan eyleme. Sevmem sen bak, özge hayal eyleme. Sevmem sevmem sen bak, özge hayal eyleme. Özüne bak oğlanım, sözüme bak oğlanım. Elbette gele, sen bana görseneme. Elbette gele, sen bana görseneme. Arslan, Nurlan, İnci Grubu, çok sağ olun. Teşekkür ederiz, var olasınız. Karşıdan gelen bayramlarınızı tebrik ederiz. Çok sağ olun ki bugünkü günü bizimle geçirdiniz. Bugünkü seheri bizimle açtınız. Tamaşaçılarımızdan bir yerde olduk. Her birinize ayrı ayrı olduk. Çok sağ olun dediniz. Çok teşekkür ederiz. Var olasınız, çok sağ olun. Telekanala teşekkür ederiz. Bayramlarını tebrik ederiz. Var olasınız. Ve biz de öz növbemizde tamaşaçılarımızdan sağollaşaq. Çok sağ olun ki bize baktınız. Biz sizinle artık birinci gün bayramdan sonra görüşürüz. Mütləq salamat qalın.